Şirvan şəhərinin sakini Həsənovadə Məmməsənoğlu, Azqabur rayonu Gilan Sev MMC-nin rəhbəri Mirzə Emin, Qəniyev Anar, Abdülqadir Ağazadə Azər, bunlar şərəfsiz adamdılar, oğraş adamdılar. Mən orada 2013-də orada işləyə-işləyə mən uşağımı Bakı şəhərinə 5 nömrəli xəstəxanaya aparıb gətirdim xəstəliklə. 2017-ci avqustu mənim uşağım pirinç tutdu. Səhər üzü saat 5-də mən zavodda dayanmadım, təzirli. Götdüm apardım uşağımı Bakı şəhərinə, xəstəxanaya. Bakı şəhərinə qayıtdım, gəldim. Getdim işimə, məni axıranda içəri buraxmadı ki, Ağazadə Azər müəllim səni içəri buraxmır. Bu şərəfsiz oğraş. Mən çox gözlədim orada. Gözlədim şərəfsiz, gözlədim orada. Bu oğraşa zəng elədim Ağazadə Azərə, bu şərəfsiz oğraşa. Mənə də dur orada gəlirəm. Gözlədi, bu nazla gəldi. Məni qəbul elədi. Nazla qəbul çıxdım o otağına. Dedi, niyə qalmışsan? Dedim, bağışda bilməmişəm, üzr istəyirəm. Bu şərəfsiz oğraş. Uşağımı xəstə kağızına götürmüşəm. Göstərdim buna. Oxudu, tulladı yerə ki, burası əzək xəstəxana dur. Gör, nə tək şərəfsiz oğraşdılar bunlar ki, Mirzə Emin qrupasını yığıb ora, baş kəsirlər orada oğraşlar. Məni işdən ərizə yazmasını sənin tırdavu eləkələcəm. Mənə hədə qorxu gəldi. Mənə işdən azad elədi bu oğraşlar. Çıxatdılar heç nə üstündə. Bir gün işdən qalmışam. Bir gün ötə adam işdən çıxarmazlar. Qanunda belə şey yoxdur. Mən peşman gəldim evə. Valideynlərim getdi Gilan Seyim MMC-sinə. Anar müəllim yanına girməsi. Anar müəllim qəbul eləmədi. Ağacadə Azər müəllim qəbul elədi bu şərəfsiz oğraş. Çox valideynlərim yalvardı, dedi, mümkündür. Ged Adəmə deyən ki, buranı unutsun, biz o adamı işə götürmürük, geçsin ara deyir, desin. Biz heç kimlə qorxmuruq. Zavodun yiyəsi Kəmaləddin müəllimdir, biz ona arxayınıq. Bu şərəfsiz Azər, dedi, bu şərəfsiz oğraş valideynlərimə. Valideynlərim deyir ki, bir gün ötə adam işdən çıxartmazlar. Günündən kəz, maaşından kəz, dedi, mümkündür. Bu adamı çıxartmışıq, buranı yolunsuz, biz o adamı götürmürük. Peşman gəldilər evə, mənə deyir ki, mümkündür, çox yalvarduq, dedi ki, mümkündür, biz o adamı götürmürük şəhər. Peşman mən səhər günü saat 5-də Gilan Seymin rəhbəri Mirzə Emin şərəfsiz oğraş Bakı şəhərində Gilan Xolcuda oturur ofisə, bu şərəfsiz. Mən getdim onun qəbuluna küsməsi, məni qəbul eləmədi bu oğraş, Mirzə Emin. Peşman gəldi, mən uşağımın xəstə kağızını, uşağımın metrik alan kopyasını ərizə yazdım, məktub şəklində poçtla göndərdim. Şirvan şəhərini poçtla göndərdim, mənim məktubum nəticəsiz qaldı, baxılmadı. Gilan Seymur rəhbəri Qəniyev Anara dəfələrlə məktub yazdım, mənim məktubum nəticəsiz qaldı, baxılmadı. Mən Azərbaycan Prezidenti İlham Əliyevə, Azərbaycan Vice-Prezidenti Mehriban xanıma dəfələrlə məktub yazmışam. Canam Nazirə Kəmaləddin Heydərova dəfələrlə məktub yazmışam. Aparıb Bakı şəhərinə atmışam. Poçtla da, Prezident aparatından da mənim məktubum nəticəsiz qalıb, baxılmayıb. Bu şərəfsiz oğraşlar məni heç nə üstünə işdən çıxardıblar. Gör nətərdir ki, bu şərəfsiz oğraşlar zavodun evini yıxıb, zavoda elə ziyan vurublar bu şərəfsiz oğraşlar. Fəhlələr bir dəqiqə qaçır orada. Öz ərizəsini yazıb işdən çıxırlar bu fəhlələr. Görünətə Mirzə Emir şərəfsiz oğraşları yığıb təzdən şeyə, Gilan Sinəmikə təzdən aparır Bakı şəhərinə Hocədə şərəfsiz oğraş. Mənim maaşımdan kəsir də, fəhlənə maaşından kəsir də, gedir hacıya, kəlbələr gedirlər. Yetdiyi hacı kəlbələr qənim olsun onlara. Namaz qılırlar, qıldığı namaz onlara qənim olsun. Bunlar ermənidirlər, müsəlman deyirlər bunlar. Baş kəsirlər orada. Fəhlələrə zülüm verirlər, fəhlələrə incidirlər. Xahiş edirəm Azərbaycan Prezidenti İlham Əliyevdən, Azərbaycan Vice-Prezidenti Mehriban xanımdan. Xahiş edirəm, gedin o zavoda araşdırın, orada haqsızlığı baş alıb gedir. Zavodun evini yıxıblar, zavoda ziyan vırıblar bu adamlar. Gör, şərəfsiz adamdır, oğraş adamdırlar ki, zavodu yiyib dağıdıblar bunlar. Zavod, dekabrın biri zavod dayanacaq 21 günə.
Gör zavodu evin yıxıblar ki, təmirə gedir. 21 günə təmirə gedər bu zavod, heç vaxt gedənməz.